Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yeni Zelandiyalı məşhur müğənni Margaret Urlik vəfat edib. Axşam az xarici mətbuata istinadən xəbər verir ki, 57 yaşlı sənətçi öz evində xərçəng xəstəliyindən dünyasını dəyişib. Qeyd edək ki, Margaret Urlik kariyerasına Peking Man qrupunun solisti olarak başlayıb. Daha sonra o solo fəaliyyəti ilə məşğul olub. Müğənni Numer 10 mahnısı ilə daha da populyarlık kazanıb.